Reala baxırsınız. Avro 2020 oyunları ilə əlaqədar olaraq paytaxtda bir neçə yollarda nəqliyyatın hərəkəti məhdudlaşdırıldı. Hazırda evdən çıxmağı planlaşdıranlar varsa, məncə bu müsahibəyə diqqətlə baxsınlar. Çünki ətraflı məlumatı bizə baş inspektor Araz Ələsgərli verəcək. Xoş gördük. Bilirik ki, bugünlərdə xüsusən də gərgin işləyirsiniz. Bilmək istəyirdik ki, bugün hansı yollar və saat neçəyə qədər təxminən bağlı qalacaq? Bildiyiniz kimi bugün futbol oyunun keçirilməsi ilə əlaqədar olaraq Bakı Olimpiya stadionu istiqamətində küçə və prospektlərdə hərəkətin məhdudlaşdırılması olacaqdır. Lakin bu əsas, yəni gördüyünüz kimi Ziyabinyadov prospekti ilə aeroport istiqamətinə gedən bütün sürücülər üçün yol açıqdır. Əsas bağlanmış yol hal-hazırda Ziyabinyadov prospekti ilə 9-cu kənar küçə deyilən ərazidən, yəni Bakı Nəqliyyat Agentliyinin qarşısından Böyük Şor Bulvarı istiqamətində Olimpiya stadionuna gedən yol bağlıdır. Bura isə istərdim ki, göstərəsiniz, xüsusi icazəsi olan nəqliyyat vasitələri isə həmin əraziyə daxil ola bilərlər. Bu, Təşkilat Komitəsi tərəfindən təqdim olunmuş icazələrin formalarıdır. Bu cür işarələrlə tətbiq olunmuş burada yaşayan vətəndaşlar və eyni zamanda Təşkilat Komitəsinin əməkdaşları həmin əraziyə daxil ola bilirlər. Vətəndaşlarımıza bir neçə çatdırmaq istədiyimiz fikirlərimiz var. Xahiş edirik ki, bugünkü gün futbol oyunun keçirilməsi ilə əlaqədar olaraq Bakı Olimpiya stadionu istiqamətində şəxsi minik nəqliyyat vasitələri ilə hərəkət etməsinlər və ictimai nəqliyyata üstünlük versinlər. İctimai nəqliyyata üstünlük verən vətəndaşlarımızdan da xahiş edirik ki, pandemiya ilə əlaqədar olaraq bildiyiniz kimi açıq havada qoruyucu maskalar qadağan olunsa da ictimai nəqliyyatda bu məhdudiyyət hələ də qapalı məkanlarda da davam etməkdədir. Bunu da nəzərə almağı xahiş edirik. Xüsusi ilə bir məsələni də diqqətlərinə çatdırmaq istəyirəm ki, hal-hazırda paytaxtımız belə bir mötəbər bir oyuna ev sahibliyi edir və təbii ki, qonaqlarımız var. Müxtəlif növ çəkilişlər, müxtəlif növ məlumatlar verərkən də son dərəcə məsuliyyətli olmağı xahiş edirik. Bir daha vətəndaşlarımıza bu cür yüksək səviyyədə tədbirin başa çatması üçün bizə köməkliyə etməyini onlardan rica edirik. Sağ olun. Təşəkkür edirik, siz də sağ olun. Bir daha qeyd edək ki, az öncə də vurgulandığı kimi bir neçə yollar bağlı olacaq. Əsasən də Olimpiya stadionu istiqamətində çox vacib işiniz yoxdursa, hələ ki bu planları təxirə salmağınız məsləhət görülür. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı real ödəyin.